BAKI FM radionun daimi tamaşaçıları, sizləri xoş gördük. Sizləri Salyandan salamlayırıq. Open eye, feel the waves cut through me, hypnotized by the sounds I'm breathing in. Hold tight, hold tight, chemicals collide. Hold tight. Sizləri xoş gördük. Bir Salyanla kimi öyrənmək istəyirdik ki, Salyan haqqında bizə məlumat verərdiniz. Salyan bizim atalarımızın, babalarımızın torpağıdır. Biz Salyanda atalarımız, babalarımız böyüyüb başa çatır. Biz böyüyüb başa çatmışıq. Hamımız küçük su ilə böyümüşük. Salyanda gözəl sənətkar olub. Salyan ən çox balıqçılıqla, balıqla məşhurdur. Salyan Azərbaycanın ən önəmli rayonlarından biridir. Mən Salyanlı olmağımla, Salyanda yaşamağımla fəxr edirəm. Buyurun. Dripping lights, paint the skies, all because